Bir daha salam dostlar, axşamınız xeyir olsun. Və düşünürəm ki, bəlkə bu sonuncu video bağlantı oldu bu gecə üçün. Sual bundan ibarətdir ki, İlhamdan sonra ölkədə Suriya ola bilərmi? Bu sual haqqında mən bir dəfə danışmışdım. Və yenə də danışıram. Və düşünürəm ki, bir çoxları üçün maraqlı olan bir sualdır bu. Büyücüdəki dostlar. Və bu sualı məndən çox adam yenə verir. Baxmayaraq ki, mən bu haqda danışmışam. Dostlar, xahiş edirəm, paylaşın videomda ki, çox adam görə bilsin. Bəli. Sual bundan ibarətdir. İlhamdan sonra ölkədə vəziyyət necə olar? Suriya ola bilərmi? Və bu bəlkə də şərhimi çox adam bəyənməyə bilər. Amma mən hər zaman çalışmışam ki, danışdığım məsələləri həm elmi, həm intellektual formada əsaslandıra bilim. Yəni, əsaslandıra bilmədiyim bir məsələyə mən toxunmuram ümumiyyətlə. Yəni, əmin olmadığım bir məsələyə mən toxunmuram. Bundan öncəki videoda, əgər siz qeyd etmişdinizsə, əgər siz gördünüzsə, baxmışsınızsa, mən qeyd etdim ki, cəmiyyət bir, necə deyərlər, bioloji bir varlığa bənziyir, orqanizmə bənziyir. Və bu cəmiyyətin özünün qanunları var. Məsəl üçün, bu qanunlardan birini mən sizə deyim, adi, çox sadə bir qanundur. Bugün nəyə görə Azərbaycanda bayağı musiqilər daha çox populyardır? Və ya digər bir tərəfdən, nəyə görə bugün bizdə əxlaq normaları daha sərtdir? Kimsə əgər bugün bizim inandığımız əxlaq normaları ki var, əxlaq standartlar var, tabular var, ondan balaca kənara çıxan kimi biz daha sərtdik. Çünki qanunun işləmədiyi ölkələrdə əxlaq normaları daha sıx olur. Və ya nəyə görə Rusiya kimi bir dövlətdə deyir ki, qanun oğrular var, bu sistem, bu mexanizm var. Bunların hamısının səbəbləri var. Bunlar hamısı sosioloji səbəblərdirlər. Yəni, bunlar öz-özünə yaranmır. Nəyə görə, məsəl üçün, Avropada yoxdur həmin o mexanizm. Baxmayaraq ki, İtaliyada müəyyən qədər var. Amma Qərbi Avropada, Şimali Avropada yoxdur bu mexanizm. Niyə Rusiyada var bu mexanizm? Nəyə görə Azərbaycanda yoxdur? Bütün bunların hamısının səbəbləri olur. Sosioloji səbəbləri olur. Yəni, boş yerə olmur bütün bunlar. O cümlədən də gəlir biz indi İlham Əliyev məsələsinə. Və Suriyada proseslər niyə baş verdi? Ümumiyyətlə, diktaturadan sonra ölkə niyə xaosa çevrilir? Bunu Azərbaycan müxalifəti ya bilmir, ya da ki bilir, qeyd etmir. Niyə qeyd etmir, onu mən deyə bilmərəm. İndi biz bir yerdə onlara izah edə bilərik, izah etməyə çalışarıq və birlikdə bütün bu məsələlərin dərinliyinə vara bilərik sizlə bu videoda. Bir daha xahiş edirəm sizdən dostlar, paylaşın bu videoları və çox insan bunu videoları görə bilsin. Məsələ ondan ibarətdir ki, əlavə olaraq qeyd edim ki, diktaturalar, bütün diktaturalara xas olan bir xüsusiyyət var. Diktaturalar Azərbaycanda hər yerdə fərqi yoxdur. Hakimiyyətdə olduğu müddətdə bütün institutları dağıdır. Yəni, diktaturalar, bir daha qeyd edirəm, hakimiyyətdə olduğu müddətdə bütün mexanizmləri, bütün institutları dağıdır. Deyəcəksiniz ki, institut nədir? İnstitut, yəni çoxu bunu təşkilat kimi düşünür. Çoxu bunu universitet kimi düşünə bilər. İnstitut sözünü. İnstitut bizim düşünmədən etdiyimiz davranışlardır. Söhbət siyasi müstəvidə olan davranışlardır. Bunlara institutlar deyilir. Məsələn, biz avtobusda otururuq. Bir xanım avtobusa minəndə biz Azərbaycanda oğlanlar qalxıb yer veririk. Bu artıq institutlaşıb. Çünki bu artıq hər kəs bunu düşünmədən edir. Bu ənənədir. Belə deyim sizə.
Bu ənənələrin hamısı institutlardır. Eyni zamanda vərdişlərimiz artıq bizim fərdi səviyyədə olan institutdur, şəxsi vərdişlər. Amma dövlət səviyyəsində, cəmiyyət səviyyəsində olan institutlar bizim bütün davranışlarımızı, bizim bütün fəaliyyətimizi tənzimləyən çərçivələr kimi düşünün institutlar. Bugün Azərbaycanda rüşvət institutlaşıb. Sıravi Azərbaycanlı da bilir ki, sən rüşvətin yoxdursa, pul verə, pulun yoxdursa, sən qabağa gedə bilməzsən. Bu artıq institutlaşıb. Bizim beynimizdə artıq var. Bunu hər kəs bilir. İnstitutlaşma deyəndə bunu mən nəzərdə tuturam. İnstitutlar deyəndə sosial institutlar var. Məsəl üçün, burada həm müəyyən qədər təşkilatlar var, həm də eyni zamanda bu təşkilatların necə deyərlər, bizə bəxş etdiyi və ya bizdə formalaşdırdığı fəaliyyətlər var. Məsəl üçün, deyək ki, təşkilat nədir? Həmkarlar ittifaqları. Həmkarlar ittifaqı əgər təşkilatdırsa, bu təşkilat hansı davranışı institutlaşdırır bizdə? Biz əgər bizi idarə edəndən narazıyıqsa, biz bu həmkarlar ittifaqları çərçivəsində təşkilatlanıb, bizi idarə edənə qarşı qalxırıq. Üsyan edirik, belə deyim, etiraz edirik. Təşkilat burada həmkarlar ittifaqıdır. İnstitutlaşmış davranış isə bizim etiraz etməyimiz. Diktatorlar bütün bu institutları, sosial institutları, siyasi institutları bir-bir aradan çıxardır, sıradan çıxardır. Onların hamısının yerini əvəz edən nə olur? İlham Əliyev faktoru, şəxsiyyət faktoru, şəxsiyyətə pərəstişlik buradan yaranır. Müxalifətdə də bu var bugün, iqtidarda da bu var şəxsiyyətə pərəstişlik. Bugün bütün qanunlar, konstitusiya Azərbaycanda boş şeydir. Cinayət məcəlləsi Azərbaycanda mənasız bir şeydir. Bütün bu yazılmış qanunlar, institutlar, mexanizmlər hamısı mənasızdır. Bunların yerini alan nədir? İlham Əliyev faktoru. Kiminsə daydayı var, kiminsə hakimiyyətdə kiməsə təması var, əlaqəsi var, yaxınlığı var, filan var. Bütün bunların hamısı artıq bugün bizim cəmiyyətdə institutlaşıb. Yəni, biz artıq illərdir ki, söhbət 25 ildən gedir, biz illərdir ki, bu institutların necə fəaliyyət göstərdiyini bilmirik. Biz bunu öyrəşməyik. Yəni, bu yox da, dağıdılıb Azərbaycanda. Yəni, institutlar niyə vacibdir? Əgər institut olmasa, institutlar olmasa, ölkədə xaos olur. Hökmən ölkədə bir institut olmalıdır. Hökmən ölkədə institutlar olmalıdır. Əgər ölkədə institutlar olmasa, söhbət milyondan çox insanın bir yerdə yaşamasından gedir. Adi təsəvvür edin ki, oğlanlar bunu çox gözəl bilirlər. Əskərliyə gedəndə, əskərlikdə artıq institutlaşmış davranışlar var. İnstitutlaşmış davranışlar nədir əskərlikdə? Bir çox yerlərdə nədə var? Dedavşinlə söhbəti. Əskərləri müəyyən çərçivələrə salırlar. Səhər-səhər saat 6-da durmalısan, üzvü qırxmalısan, filan eləməlisən. Əgər bunlar bu əskərliyin nizam intizamı olmasa, əskərlik olur bardaq, üzr istəyirəm ifadəmə görə. Xaos olur əskərlikdə. Heç kim heç bir şey eləməyəcək. Yəni, əskərlikdə o qədər insanı, davranışını tənzimləmək üçün bu qaydalar, bu mexanizmlər vacibdir əskərlikdə. Cəmiyyət də belədir. Yəni, cəmiyyəti də o cür düşünək. Bu qaydalar, qanunlar olmasa, çünki cəmiyyətin içində hamı mələk deyil. Hamı ideal insan deyil. Bunun uğrusu var, bunun dələdüzü var, bunun xəsisi var, bunun gözəl insanı var, bunun əliyağıçığı var, bunun qonaqpərvəri var. Milyon cür insan var cəmiyyətdə və bu milyon cür insanın davranışını tənzimləyən institutlar olmalıdır, mexanizmlər olmalıdır. Məsələn, oğru da bilir ki, normalda ya bilməlidir ki, oğru da, mən gedib kimin evini oğruya bilmərəm. Əgər mən gedib kimin evini oğurlasam, artıq qanunverici orqan və ya deyək ki, polis, qanuna nəzarət edən orqan, polis gəlib məni həbs eləyəcək. Və bunu saxlayan, oğrunu cəmiyyətdəki bu böhrandan saxlayan, öz istəyini həyata keçirməkdən saxlayan nədir? İnstitutlar. Bir daha qeyd edirəm, oğru niyə gedib oğurluq eləmir? Çünki oğurluq edəndə düşünür ki, mən əgər oğurluq eləsəm, artıq məni polis tutacaq, məni həbs edəcək. Bu institut bu oğrunu oğurluq eləməkdən saxlayır. Bugün bunlar hamısı, bu institutlar ki yoxdur, bizim davranışımıza təsir edən, bizim davranışımızı tənzimləyən institutlar ki yoxdur, bunların hamısı götürülüb, məhv edilib.
Bunun yerinə var nə? Rüşvət. Bunun yerinə var məhv edilib. Bax, bunlar kənara qoyulmayıb. Bir daha mən qeyd edirəm. Yəni bunların hamısı məhv edilib. Yoxdur Azərbaycan, dağıdılıb, yerindən yeksan edilib bu institutlar. Onun yerinə var nə? Rüşvət. Onun yerinə var tapşırıq. Onun yerinə var qorxu. İlham Əliyev faktoru, nə bilim Ramiz Mehdiyev faktoru, bunun yerinə hamısı bunlar tutur. Yəni müxalifət bunların fərqinə varmır. Yəni mübarizə aparanda bunların fərqinə varmır. Söhbət cəmiyyətdən gedir. Söhbət bütün rayonlardan gedir. Təsəvvür edin bir də. Gəlir indi biz nöqtə bə nöqtə. Bu institutlar yaxşı, pis ölkədə müəyyən qədər məhdud da olsa məsələni tənzimləyir. Məsələn, sən əgər sənə qarşı kimsə dələduzluq edibsə, ən azından gedib bunu şikayət edirsən, polis götürüb sənə sənə qarşı dələduzluq edən adamdan rüşvət alır. Rüşvət alsa da belə, yenə də onu cəzalandırır. Yəni bu ölkədə qanunların yox olması, anarxiya yoxdur Azərbaycanda. Azərbaycanda qanunlar var. Bu qanunlar ədalətsiz qanunlardır. Amma qanunlar var, belə deyim. Təsəvvür eləyin, bir gün ərzində bunların hamısı qaçır, yox olur. Nə İlham Əliyev xofu var, nə Heydər Əliyevin şəxsiyyət pərəstişliyi var. Bunların heç biri yoxdur. Bunun əvəzinə də heç nə gəlməyib. Yəni, müxalifət 25 il ərzində heç bir şeyi formalaşdırmayıb. Heç bir institutu formalaşdırmayıb müxalifət 25 il ərzində. Bunların yerinə əvəz edəcək heç bir şey yoxdur. Sabah birdən-birə əhali qalxır, bunlar gedirlər. Nələr baş verir Azərbaycanda? Xaos. Mən bunu sizə əminliklə deyirəm. Gəlin sizə misal deyim. Faktiki misallar. Ki, müxalifət müdaxilə edə bilməyəcək proseslərə. Çünki müxalifətin resursu yoxdur. Yəni, müdaxilə etmək üçün, əgər müxalifət bugün doğrudan da legitim müxalifət varsa Azərbaycanda, insanlar partiyalara qoşularlar. Partiyalara qoşulmurlarsa, demək, sənin dediyinlə oturub durmayacaqlar bu insanlar. Təsəvvür edin, İsmayıllı hadisəsi. Müxalifət müdaxilə edə bilmədi. İlqar Məmmədov müdaxilə eləməyə çalışdı, həbs elədilər. Mingəçevir hadisəsi. Heç bir müxalifət müdaxilə edə bilmədi hadisələrə. Bakının göbəyində tələbələrin etirazı Bakı dövlətdə. Çox da uzaq tarixə getmir ha bu. Müxalifət müdaxilə edə bilmədi proseslərə. Lənkəranda insanların etirazı, yolu bağladılar. Müxalifət müdaxilə edə bilmədi proseslərə. Rayonlarda baş verən bütün hadisələrə müxalifət müdaxilə edə bilmir. Niyə müdaxilə edə bilmir? Çünki resursu yoxdur. Sabah bütün Azərbaycanda, çünki əgər bu hakimiyyətin devrilməyini biz istəyiriksə, bütün Azərbaycan ayağa qalxmalıdır. Sual bundan ibarətdir. Sabah bütün Azərbaycan ayağa qalxsa, müxalifət, indiki müxalifət bu prosesə nəzarət eləyə bilərmi? Eləyə bilməyəcək. Aydındır. Eləyə müxalifət indiki vəziyyətdə proseslərə, çünki bunun resursu yoxdur. Hakimiyyət axmaq deyil. Niyə müxalifətə icazı verir mitin keçirməyə? Çünki bilir ki, müxalifətin resursu yoxdur. Resursu yoxdur deyə müxalifət heç bir şey edə bilməyəcək. Ona görə də ona icazı verir ki, get mitingdə bir şeyi doldur, stadionu doldur. O prosesi çox gözəl başa düşür. Biz bunun qarşısına necə ala bilərik bəs? Sual buradan yaranır. Yəni, buradan resurs nədir? Maraqlı sualdır. Təşəkkür edirəm sualda görə. Hər bir təşkilatın, partiyanın rayonlarda rayon birlikləri olur. Bunların ofisləri olur. Rayon birliklərinə hər bir rayondan azdan çoxdan hörməti olan insanlar qatılır, qoşulur. Və bu insanların sözlərini eşidə bilən insanlar, yəni bu insanları özlərinə lideri kimi qəbul edən insanlardan söhbət gedir. Bugün sizin yaşadığınız rayonlarda siz müxalifətin, necə deyərlər, rayon təşkilatlarının sədirlərini tanıyırsınızmı? Yəni o sədirlər sabah sizə desələr ki, bunu etməyin, bunu edin. Siz onu edərsiniz. Siz ümumiyyətlə tanıyırsınız o insanlar kimdir, o insanlar necə fəaliyyət göstərir.
O insanların hansı resursları var, ofisləri varmı, yoxmu? Nə deyil, nə deyil? Yəni sabah siz əsəbi bir insan, əsəbi bir toplum təsəvvür edin. Çıxırsınız küçəyə. İnsan nə vaxt küçəyə çıxır? Marksa görə, əgər aşağıdakılar deyə köhnə qayda ilə yaşaya bilmirlərsə, yuxarıdakılar köhnə qayda ilə idarə edə bilmirlərsə. Demək, artıq sən sümük, necə deyə, bıçaq sümüyə dirənib. Sən çıxırsan küçəyə, əsəbi halda. Və sən birinci, necə deyərlər, o müxalifəti bəlkə də tapdalayarsan. Məsələ burasındadır ki, biz müxalifət olaraq birinci elə bir mexanizm qurmalıyıq ki, biz hakimiyyəti imkan verməyə hakimiyyə bu məqsədini həyata keçirsin. Və resurs deyəndə də mən bunları nəzərdə tuturam. Həmin o müxalifətin rayonlardakı avtoriteti, o müxalifətin rayon təşkilatlarının sədirlərinin avtoriteti, onların dediyinə oturub duranlar, yəni bugün bütün rayon təsəvvür eləyin, şeyin avtoriteti ilə oturub durur. Əgər hər hansı bir partiyanın üzvləri ilə, rayon təşkilatının sədirləri ilə oturub, onların dediyi ilə oturub durursa, bu artıq onların o deməkdir ki, sabah bir proses baş verəndə, onlar birbaşa olaraq nəzarət edə bilərlər prosesə. Bu yoxdur Azərbaycanda. Heç bir partiyanın o gücü yoxdur Azərbaycanda. Bunu əminliklə mən sizə deyirəm. Yaxşı, sual bundan ibarətdir. Biz prosesə necə müdaxilə edə bilərik? Mən hər videoda qum saatı məsələsinə toxunuram. Biz sistemi dəyişirik. Sistemi dəyişmək üçün biz sistemə fərd olaraq mübarizə apara bilmərik sistemə qarşı. Biz sistemə qarşı kütləvi halda, kollektiv halda həmrə olaraq mübarizə aparmalıyıq. Bu həmrəliyi formalaşdırmaq üçün biz ilkin olaraq gizli formada təşkilatlanmalıyıq. Hamımız. Çünki liderlər zaman və şərait yetişdirir liderləri. Biz həmin o liderlər üçün həmin o zamanı və şəraiti yaratmalıyıq gizli formada. Biz Oyan Hərəkatı sahib, Oyan Hərəkatından qeydiyyatdan keçirik. Oyan Hərəkatının saytından qeydiyyatdan keçəndən sonra, e-mailimizi orada qeyd edəndən sonra yaşadığımız ünvan və e-mail. Biz əgər ilk dəfə olaraq bu qorxu hissimizə qalib gəlsək, qeydiyyatdan keçməklə, sabah biz bir-birimizə mesaj verməli oluruq. Mesaj nədən ibarət olur? Bir qum saatını biz divarlara çəkməyə başlayırıq. Həmrəyliyimizi göstərməyə bir-birimizə. Bunun başqa variantı da var. Gəlin onu da mən sizə deyim. Nədir o variant? Bunu da ediblər bir çox yerlərdə tarixən. Biri bu hissəni çəkir. Bu hissəni. Yəni ikiyə bənzər hissəni çəkir. Digəri də gedir gizli bir formada tanımırlar bunlar bir-birini. Bu xətti çəkir. Bir daha qeyd edirəm. Bir-birimizə mesaj vermək üçün biri bu xətti çəkir və digəri də gedir tanımır bir-birini. Görür bu xət var, ona mesaj vermək istəyir ki, mən də qoşulmuşam, mən də sənləm, bu xətti çəkir. Bunu mən niyə təbliğ etmirəm? Çünki bu biraz risklidir. Niyə risklidir? Polis götürər bu xətti çəkəcək və oturacaq pusquda. Görüm kim gəlir bu xətti çəkir. Ona görə mən bunu təbliğ etmirəm. Bunu bu haqda biz danışmırıq. Amma bu məsələni, bu simvolu biz divarda çəkiriksə, artıq biz mesaj vermiş oluruq ki, bir-birimizə ki, bəs biz artıq təşkilatlanırıq. Yəni bu əvvəl fərddir, artıq biz risksiz bir formada bir-birimizə mesaj veririk və həmrəyliyimizi formalaşdırırıq. Bu mesajlar verilə-verilə, artıq bizdə üzvlərin sayı çoxala-çoxala biz ilk çağırışı edirik. Sizlər bizim hər bir çağırışımıza dəstək verəndən sonra nə deməkdir bu? Bu o deməkdir ki, əgər biz bir çağırış ediriksə, biz Oyan Hərəkatı olaraq, burada strateji düşərgədə, strateji mərkəzdə biz analizlər aparıb, biz çağırış ediriksə, siz o çağırışa orada səs verirsinizsə, bu o deməkdir ki, biz burada əgər dövləti qursaq, biz bu dövlətin qanununu burada qəbul etsək, siz bu dövlətin qanununa burada tabi olarsınız. Söhbət sizin xoşbəxt edə biləcək qanundan gəlir. Bu cür sadə bir mexanizm, qansız hökumətin bütün boşluqlarını əlindən almaq deməkdir. Və bununla bağlı artıq proses gedir burada, xaricdə, Avropada. Biz bununla bağlı proseslərə başlamışıq. Mühacir hökumət mexanizmini qurmaq. Bir daha qeyd edirəm. Əgər bu simvolları
Bütün Azərbaycana biz bürüsək, eyni zamanda bu simvollardan sonra bütün Azərbaycan demək biraz çox çıxır. Əgər milyonlarla insan bizə qoşulsa, bizim aksiyalara qoşulsa, o deməkdir ki, biz burada hər hansı bir çağırış edəndə siz orada dəstək verirsiniz bizə. Çünki siz artıq qorxmursunuz. Niyə qorxmursunuz? Çünki çoxsuz. Qorxu nə vaxt itir? İnsan özünün tək olmadığını görəndə. Siz çox olduğunuzu düşünərək, əmin olaraq, siz artıq pillə-pillə biz gedirik mübarizəni daha-daha hökumətə doğru. Biz burada qanun qəbul edirik. Məsəl üçün, deyək, qanun bundan ibarətdir ki, kreditlərin ödənişindən imtina edilsin. Dövlət, mühacir hökumət, Azərbaycanda, məsəl üçün, deyəm, kreditləri bağışlayır insanlara. Kreditləri heç kim ödəməsin. Artıq 4-5-ci pillədən sonra siz görəcəksiniz ki, hər kəs bu qanuna tabi olursa, niyə tabi olmayayım? Söhbət mənim xoşbəxtliyimdən gedir. Artıq nələr baş verir? Bu xaos yox olur Azərbaycanda. Biz institutları bir-bir formalaşdırırıq qısa bir müddətdə. Yəni, Heydər Əliyevin, İlham Əliyevin, birinci mən videonun başlanğıcında qeyd etdiyim, dağıtdığı institutları, hansı ki dağıdıb, yerinə rüşvəti qoyub, yerinə mən deyərdim, dələduzluğu qoyub, yaltaqlığı qoyub, bunları artıq biz əvəz edirik birlikdə bir-birimizlə, biz əvəz edirik yeni institutlarla. Və sizlər bizə çoxaldıqca, bizə polis qoşulacaq. Buna mən sizə əminliklə deyirəm, dostlar. Bugün belə bizə polislər yazır. Bizə polis sistemində olan rüsvayçılıqları bizə deyir. Necə onları məcbur edirlər? Gəlin, mən sizə bir məqamı deyim. Yadınızdadırsa, bir neçə ay, bəlkə də il bundan qabaq, polisə dəstək, belə bir aksiyamı deyim, yoxsa insanları yığırdılar ki, polisə dəstək peşəsi yaradıldı. Bilirsiniz onları necə istifadə edirdilər həmin o insanlardan? Troll kimi. Onlara deyirdilər ki, sən demə, siz əgər troll kimi xidmət eləsəz, biz baxaraq sizin fəaliyyətinizə. Sizin fəaliyyətiniz əgər normal olsa, onda biz sizi işə götürərik. Təsəvvür edin. İşə götürmək də artıq 3000-5000 arasıdır. Sən 3000-5000 arası pul vermək üçün sən banka kreditə girirsən. Sən banka kreditə girmək o deməkdir ki, sən artıq məcbur olursan bu hökumətə xidmət eləməyə. Çünki sən bilirsən ki, sən çıxandan sonra artıq bu bir hörümçək torudur. Səni bürüdü artıq özünə. Səni özündən asılı eləyir. Və o polislər də bugün nifrət eləyir bu rejimə. İnsanların nə istirahəti var, insanları zombi kimi formalaşdırırlar. Bütün ömürləri o insanların maşının içində keçir. Hətta ayaq yoluna belə getməyə icazə alırlar həmin o insanlar. Ona görə onlar o qədər aqressivdirlər, ona görə xalqa qarşı onlar o qədər əsəbidirlər. Demək, polislər keçir bizə tərəf. Polislər keçir, hərbi keçir, hamısı bunlar keçəcək, çünki hamı sizə baxır. Siz qoşulmadıqca heç biri qoşulmayacaq. Siz qoşulanda artıq o insanlar da bizə qoşulur. O insanlar bizə qoşulanda nə deməkdir? Bu artıq hökumət deməkdir. Biz buradan qanun qəbul edirik, siz orada həmin qanuna əməl edirsiniz və mühacir hökumət bütün strukturları ələ alandan sonra, bütün bu institutları formalaşdırandan sonra mühacir hökumət artıq biz Azərbaycana qayıdırıq və bu insanlar elə Azərbaycanda da dərhal həbs olunacaqlar. Qaçmağa belə onların macalları olmayacaq. Bir daha qeyd edirəm. İndiki vəziyyətdə əgər biz azərbaycanlılar olaraq bu institutları formalaşdırmasaq, Azərbaycanda böyük problemlər ola bilər. Kimin əgər buna qarşı əks argumenti varsa, istənilən adamla mən debata çıxmağa hazıram. İstənilən adamla fərq eləməz. Kim olur olsun, varsa əgər bu argumentə qarşı kontr argumenti varsa, Nahid Cəfərovun yalan danışdığını iddia edirsə, təxribat etdiyini iddia edirsə, müxalifətə qarşı qərəzli olduğunu iddia edirsə bu açıqlamada, gəlsin, mən o adamdan debata çıxmağa hazıram. Və bunun qabağını almaq mümkündür. Ona görə də birinci olaraq nə etmək lazımdır? Müəllimindən tutmuş hər kəsə qədər, işsiz insana qədər hamı gizli formada təşkilatlanmalıdır. Oyan hərəkatının saytından qeydiyyatdan keçməlidir. Qeydiyyatdan keçəndən sonra artıq biz ilk çağırışda bütün rayonlar üzrə bizə 500 nəfər qoşulandan sonra
Biz ilk çağırışda artıq siz görəcəksiniz ki, xalq böyük bir qüvvəyə çevrilir. Siz artıq tək deyilsiniz və hökumət gəlib sizin qapınızı döyə bilməz. Polis gəlib sizin qapınızı döyə bilməz. Çünki siz tək deyilsiniz. Bir nəfərə qarşı olan haqsızlıq bütün bu insanları ayağa qaldıracaq. Bunu mən sizə əminliklə deyirəm. Dostlar, çox sağ olun baxdığınıza görə. Allah Azərbaycan xalqını qorusun. Paylaşdığınız üçün də təşəkkür edirəm. Gecəniz xeyirə qalsın.